28 min manat ilkin ödənişlə Dənləcin metrosunun tam çıxışında mənzil sahibi olmaq istəyənlər videonun sonuna qədər izləsin. Dənləcin metrosunun tam çıxışı Vestan yaşayış kompleksində hazır 4% ipotekada mənzilimiz satışa çıxıb. Ümumi sahəsi 61 kvadrat metrdir. 2 otaq döşəkinə layihələndirilib. Hal-hazırda mənzil zal hissəsi göstərimsə, bura mətbəx üçün nəzərdə tutulub, bura mənzilin ümumi zal hissəsidir. Döşəməsi seramikdir və isti pol ilə təchiz olunub. Həmçinin hol və sanitar qovşağının da döşəməsi isti polda təchiz olunub. Bura mənzilin ümumi olan hol hissəsi, mənzilin giriş qapısı, giriş qapısının solda dəhliz dolabı və güzgü yığılıb. Bura mənzilin giriş qapısının sağında olan sanitar qovşağıdır. Daxilində hamam qovşağının hər biri yığılıb. Burada mənzilin yataq otağıdır. İlkin ödənişi 28 min manat, aylıq ödənişi 954 manatdır 24 il müddətində. Mənzildə lazım olan bütün istilik sistemi, yəni kombi çəkilib, lazım olan bütün xətlərin hər biri də çəkilib. Kimə maraqlı olursa bizimlə əlaqə saxlaya bilər.